Heydər Əliyev əsri. Əziz əskərlər, zabitlər, siz burada Azərbaycan Respublikasının torpaqlarının müdafiəsində ön cərgədəsiniz, Azərbaycanın torpaqlarının keşiyində durmuşsunuz. Siz şərəfli xidmətlə məşğulsunuz. Azərbaycan Respublikasının indiki dövründə orduda xidmət etməkdən, vətənin qorunmasına durmaqdan şərəfli sənət yoxdur. Siz bu yolu tutmuşsunuz. Bu yol çox hörmətli yoldur, möhtəbər yoldur və bütün Azərbaycan xalqı bu yolu tutan evlatlarına daim minnətdar olacaqdır. Azərbaycan Radiosu 105 FM.